Getsinlər sorğu versinlər. Görsünlər ki, nə qədər adam viza üçün müraciət edib. Bax, bu Şengen üzv olan ölkədə neçə nəfər üzv dövlətdən viza alıbdır və neçə nəfər mühacir statusunu alıb. Bunu görəcəyik. Bu məsələdən daha böyük ciddi məsələ var ki, qızıl vizalar var. Məsəl üçün korrupsiyaya bulaşmış məmurlarımız var. Rövnəq Abdullayevin oğlunun İngiltərədə oturumu var. İş izni var. Soruşmaq lazımdır ki, bu adam nətər gedib onu alıbdır, nə qədər sərmayə yatırıb İngiltərə iqtisadiyyatına, Maltanı götürsək, bu Dafna Caruana Galizia yazır ki, yüzlərlə Azərbaycan məmurunun oğlunun pasportu var, vətəndaşlığı alıblar. Hansı ki, öz qanvericilikləri ilə qadağandı ikili vətəndaşlığa sahib olmaq. Bundan Yəni yazmaq bütün lazım, bunlar amma həqiqətən də araşdırma tələb edən mövzulardır. Qızıl viza adını çəkdiniz. Brilliant vizalar var. Avropa ölkələrində, Amerika Birləşmiş Ştatlarındakı bu izləyicilərimizə məlumat vermək üçün bu vizaları almaq üçün həmin ölkənin iqtisadiyyatına böyük məbləğdə, külli miqdarda pul yatırmalısın. Yəni söhbət 1 milyondan, 2 milyondan gedir və ölkələrdə bu fərqli rəqəmlərdir. Amma yəni böyük miqdarda bir sərmayə yatırmalısın ki, bu ölkədə iqtisadiyyatına yaxud hansısa seçilmiş iqtisadiyyatının sektoruna ki, bu ölkədə green card alasan, yəni daimi yaşayış kartı alasan, icazəsi, izni alasan. Və siz tam doğru buyurdunuz ki, Azərbaycan məmurları bir çox övladlarının elə xaricdə qalmasının səbəb də məhz bu vizalardır. Yəni bu qədər oğurluq yolla, talan yolu ilə əldə edilmiş pulların xarici ölkə iqtisadiyyatlarına yatırılması və əvəzində özlərinə green card qazanılmasıdır. Bu barədə ki, bu məsələ birbaşa olaraq Azərbaycan dövləti üçün vacib əhəmiyyət kəsb edən məsələdir. Çünki söhbət Azərbaycan büdcəsindən oğurlanan pullardan gedir. Təsəvvür olsun ki, Azərbaycan iqtidarı bu məsələni, bu problemi görmür və bununla bağlı heç bir araşdırma aparılmır, heç bir cinayət işi açılmırla, cinayət işi isə belə deyək, bununla heç bir müqayisəyə gəlməz. Yəni xırda mühacir biznesi alveridir ki, və burada da biz çox ciddi qanun pozuntularına rast gəlirik. Fake, saxta sənəd, dəlillər. Mən hətta sizin adını çəkdiyiniz bu hesabat, hətta öz adıma da rast gəldim. Mən düşünürdüm ki, görəsən yəqin ki, bu yeganə hadisə olar ki, mənim orada adım hallanmaz. Yəni bütün mümkün ittihamlarda adım hallanmaz. Mən hətta orada da öz adıma rast gəldim. Sən demə, bu mühacir alverindən qazanılan pul hələ Osman Qızı televiziyasının maliyyələşdirilməsinə də gedirmiş. Biraz əvvəl bu verilişdə Orduxan Teymurxan iştirak edirdi. Onun da adı var idi. Sən demə, Qənimət Zahid viza üçün 300 dollar alırmış, amma Orduxan Teymurxanın stavkası, reytingi biraz çoxdur. O 500 dollar alırmış. Yəni viza üçün yoxsa? Güya pul alıb o viza üçün məktublar verilmiş. Bilmirəm nədən gedir söhbət, amma təsəvvür edin ki, bu həm də eyni zamanda hüquq mühafizə orqanlarının apardığı bir araşdırmanın güclü bir dəlilləri kimi xalqa açıqlanır, ictimailəşdirir. Yəni bu qədər dərəcədə əslində özü-özünə ciddi olan mövzunu bu cür qeyri-ciddiləşdirirlər və gülüş obyektinə çevirirlər.